Kubada ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr edilmiş Oxu Bayramı keçirilib. Oxu Bayramında oxuculara çoxsaylı və müxtəlif mövzulu kitablar təqdim olunub. Kuba rayon icra hakimiyyətinin Xaçmaz Regional Mədəniyyət İdarəsinin dəstəyi, Kuba mərkəzləşdirilmiş kitabxana sisteminin təşkilatçılığı ilə ilk dəfə keçirilən Oxu Bayramı əvvəllər kitab bayramı formatında təşkil olunurdu. Oxu Bayramında Kuba rayonunun idarə və təşkilatlarının rəhbərləri, kitabxana, mədəniyyət, təhsil işçiləri və məktəblilər iştirak ediblər. Kitabların nümayişindən ibarət olan sərgi oxucuların marağına səbəb olub. Bayramda tarixi yaradan şəxsiyyət, doğma Qarabağım, müasir Quba yazarları, kitabxanalarımız bugün, Azərbaycan folkloru, dünyanı dolaşan mədəniyyətimiz və başqa mövzularda kitab stendləri qurulub. Tədbir zamanı 100-ə yaxın oxucu kitabxanalara üzv qəbul olunub. Oxu bayramında nümayiş etdirilən maraqlı kompozisiyalar, eləcə də istedadlı məktəblilərin ifasında təqdim olunan rəqslər və milli oyunlar maraqla qarşılanıb. Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru Saməddin Nəsirov və Xaçmaz Regional Mədəniyyət İdarəsinin müdiri Nazim Ağayev bildiriblər ki, Oxu bayramının keçirilməsində əsas məqsəd kitabxanaların oxucu sayısını artırmaq və kitabsevərləri yeni nəşrlər haqqında məlumatlandırmaqdan ibarətdir. Bu bayram tədbirində xeyli sayda 3000-ə yaxın müxtəlif dillərdə elmi və bədii ədəbiyyat oxucularımızın istifadəsinə verilmişdir. Tədbirdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxış edib. İcra başçısı qeyd edib ki, xalqımızın maddi-mənəvi dəyərlərinin qorunması, təbliğ edilməsi və nəsildən nəsilə ötürülməsində kitablar əvəzsiz təsir gücünə malikdir. Kitab elm, bilik mənbəyidir və bütün elmlərin açarıdır. Cəmiyyətdə insanın formalaşmasında, kamilləşməsində, dünya görüşünün bilik dairəsinin genişlənməsində, məntiqi təfəkkürün, idrakın, bacarıq vərdişlərinin, bir çox hallarda isə həyat yolunun müəyyənləşməsində və vətəndaşlıq tərbiyəsində müstəsna əhəmiyyəti var. Belə tədbirlər oxucularda, xüsusilə də məktəblilər və gənclərdə kitaba marağın artması istiqamətində mühüm əhəmiyyətə malikdir. Rayonumuzun hər bir kitabsevərini ürəkdən təbrik edirəm. Hörmətli tədbir iştirakçıları, Azərbaycan mədəniyyətinin inkişafına və mədəni sərvətlərimizin mühafizə olunaraq gələcək nəsillərə çatdırılmasına böyük diqqət və qayğı ilə yanaşan ulu öndərimiz Azərbaycanda kitabxana işinin inkişafına da öz töhfəsini vermişdir. Kitabxana işi həmişə Ulu Öndərin diqqət mərkəzində olmuşdur. Bu ilk dəfə Mirzə Fətəli Axundzadə adına Respublika Milli Kitabxanasının kitabxana işçilərlə görüşərkən demişdir, kitabxana xalq, millət üçün, cəmiyyət üçün müqəddəs bir yer, mənəviyyat, bilik, zəka mənbəyidir. Ümumilli lider kitabxananı müqəddəs bir məkan adlandırmışdır. Ulu Öndər Respublika Milli Kitabxanasına səfər edərkən kitabxanaya xeyli sayda kitab hədiyyə etmiş, kitabxana işçilərinə lazımı məsləhət və tövsiyələrini vermişdir. Sonda fəal oxucular arasında keçirilən müsabiqənin qaliblərinə mükafatlar təqdim olunub. Quba rayon Mədəniyyət Kollektivinin ifasında konsert proqramı nümayiş etdirilib.